Salam əziz biologiya sevərlər, kanalımızın abunəçiləri və kanalımıza abunə olmadan da izləyən əziz biologiya sevərlər və əsasən də fən müsabiqəsinə hazırlaşan bizim dəyərli şagirdlərimiz və müxtəlif bölgələrdən olan dünən paylaşdığım sınağın cavablarını səbirsizliklə gözləyən bizim övladlarımız. Bildiyiniz kimi bu sınağın iki müəllifi vardı və burada deməli ilk 13 sual deməli mənə məxsusdur. Yerdə qalan deməli 12 sual, yəni 14-25-ci sualların müəllifi isə Camal Kərimovdur. Ona görə də biz qərara gəldik ki, bu sınağı hər iki müəllif öz suallarını izah etsin və ona görə də bu gün siz bu videoda bizim hər ikimizin öz suallarımızın izahını dinləyə biləcəksiniz. İlk olaraq deməli bu sualla başlamışdıq. Şəkildə verilmiş çiçək diaqramına əsasən aşağıdakı fikirlərdən hansını söyləmək olmaz? Gördüyümüz kimi şəkildə olan deməli çiçəkdə 5 ədəd kəsə yarpağı vardır. Deməli bu deməli gördüyünüz kimi ləçəklərdə sayı 5 ədəddir və sərbəstlər. Bu erkəkçiklərdə onların da sayı 5 ədəddir və deməli bu isə dişicikdir. Deməli onun da sayı 1 ədəddir. Deməli ümumiyyətlə bu çiçək düsturu ümumiyyətlə belə deyək də gül çiçəklərə aid ola bilərmi? Gül çiçəklərdə bildiyimiz kimi çiçək düsturu necədir? K5, L5, Y çox, D1 və yaxud da ki D çox ola bilərdi. Ona görə də gördüyümüz kimi əslində bu çiçək diaqramı gül çiçəklər fəsiləsinin bütün nümayəndələrinə heç ümumiyyətlə gül çiçəklər fəsiləsinə aid olmayacaq. Ona görə biz sizin A variantını yanlış hesab edirik. Və sonrakı variantlarda baxa bilərik. Gördüyünüz kimi burada bu çiçəkdə həm öz-özünə, həm də çarpaz tozlanma baş verə bilər. Deməli bu variant doğru olacaq. Çünki çiçək iki cinsli çiçəkdir və diaqrama baxdıqda onun erkəkçi və dişici nə cür yerləşdiyini bilmək olmur, amma yəni bunlarda həm çarpaz tozlanma, həm də deməli öz-özünə tozlanmanın baş verəcəyindən biz sizinə danışa bilərik. Eyni çiçəkdə həm tozcuq dənəciyi, həm də tozcuq borusu əmələ gələ bilər. Tozcuq dənəciyi bildiyimiz kimi tozluqlarda əmələ gəlirdi ki, bu deməli çiçəkdə vardır. Tozcuq borusu isə tozcuq dənəciyinin dişiciyin ağacına düşərək cücərməsi nəticəsində əmələ gəldi ki, bu da dişici də burada olduğuna görə deməli bu variantda doğru olacaq. Çiçəkdə iki qat mayalanma baş verə bilər. İki qat mayalanma baş verəcək çünki çiçəkdə dişicik və deməli vardır. Ona görə də o biri variantlar doğru olacaq. İkinci suala gəlin baxaq. Deyir ki, cədvəldə iki müxtəlif bitkiyə aid xüsusiyyətlər öz əksini tapmışdır. Bu cədvələ əsasən aşağıdakı nəticələrdən hansı və ya hansılara gəlmək olar. Gördüyümüz kimi X bitkisində müxtəlif ölçülü və formalı qamətlər vardır, cinsi və qeyri-cinsi çoxalma vardır və nəsil növbələşməsi vardır. Y bitkisində isə eyni ölçülü və formalı qamətlər rast gəlmək olar, cinsi və qeyri-cinsi çoxalma var, lakin nəsil növbələşməsi yoxdur. Və biz sizinlə deməli X bitkisi haqqında hansı deməli nəticəyə gələ bilərik? Bildiyimiz kimi nəsil növbələşməsi adətən deməli bizim öyrəndiyimiz dərsliyimizdəki məlumatlara əsasən deməli var mamırlarda və qıcı kimlərdə və eyni zamanda bir də deməli biz sizinlə yosunlardan laminariya haqqında danışa bilərik ki, laminariyada da deməli bildiyimiz kimi qonur yosunlardan laminariyada da biz sizinlə nəsil növbələşməsi haqqında danışmışdıq. Müxtəlif ölçülü və formalı qamətlər haqqında deməli biz sizinlə laminariyada da danışa bilərik. Eyni zamanda deməli BDT mamırlarda və qırş kimlərdə də danışa bilərik. Y bitkisi, yəni deməli X bitkisi deməli yosunda ola bilər, mamırda ola bilər, eyni zamanda qırşı kimi də ola bilər. Deməli, Y bitkisi isə deməli bu yosun olacaq. Eyni ölçülü və formalı qamətlərdən yadınızda siz biz məsələn Lutex yosununda danışmışdıq, qeyd eləmişdik ki, onun qamətləri eyni ölçülü və eyni formalı olurlar. Bu isə olsun məsələn tutaq ki, Lutex yosunu. Yəni yosun olacaq. Və nəsil növbələşməsi, onda qeyri cinsi və cinsi çoxalma vardır. Nəsil növbələşməsi gördüyünüz kimi yoxdur. Və deməli baxaq indi variantlara. Birinci, X bitkisində yetkin fərd qametofit nəsil ola bilər. Əgər biz deməli yetkin fərdi burada mamır olaraq qəbul etsək, o zaman bildiyimiz kimi yetkin fərdin onun üzərində qametlər əmələ gəlir və qametlər deməli və bu nəsil qametofit nəsil hesabı olunur. İkinciyə baxırıq. X bitkisində yetkin fərd deməli sporofit nəsil ola bilər. Bu da doğru ola bilər. Çünki bildiyimiz kimi həm laminariyada, həm də deməli qırcı kimlərdə yetkin bitkin üzərində birində zoosporlar, birində də sporlar əmələ gəldi bildiyimiz kimi. Və deməli burada
Belə deyək də, nəsil artas profit nəsil hesabı olunacaq. Deməli, biz ikini də doğru hesab edə bilərik. Üçüncüyə baxırıq, hər iki bitki sporlu bitkilərə aiddir. X bitkisi də, Y bitkisi də hər iki sporlarla çoxalır. Biri fərqi yoxdur, deməli, zoosporda olsa, yəni qamçılı da olsa, amma sporlarla çoxalır. Hətta Ulotrix'in, deməli, fərdi inkişafında bildiyimiz kimi qamçısı sporlarda rast gəlmək mümkündür. Və deməli, bu variant da burada doğru olacaq. Sadəcə biri ibtidai, deməli, sporlu bitkilərə aiddir. O birisi isə ali sporlu bitkilərə aiddir. Veya da ki, elə burada əgər biz laminariyanı götürsək, o üzdə deməli, ibtidai sporlu bitkilərə aid olacaq. Dördüncüyə baxırıq. Y bitkisi X bitkisinin əcdadı ola bilər. Deməli, əgər bu belə deyək də, mamırdırsa, o zaman deməli, Y bitkisi, yəni saf şəkilli deməli, yaşıl yosunda bildiyimiz kimi mamırlarda proteinma olduğuna görə proteinmanda biz saf şəkildə olmasına əsasən deyirik ki, saf şəkilli yosunlar onların əcdadı ola bilər. Deməli, bu yəni Y bitkisi, X bitkisinin əcdadı ola bilər. Lakin əgər qıcı kimi olaraq qəbul etsək, o zaman olmayacaq. Çünki ümumiyyətlə, qıcı kimilərin əcdadı birbaşa yosunlar yox. Yosunlardan biz ki, psilofitlər əmələ gəlir. Sonra deməli, psilofitlər qıcı kimilərə başlanğıc verirlər. O zaman biz sizinlə burada hər dörd variantın dördündə doğru hesab edəcəyik. Üçüncü suala gəlmək haqqı deyir ki, aşağıdakı kladoqramda bitkilər arasında qohumluq əlaqələri əks olunmuşdur. Bu kladoqramda X-in yerinə hansını yazmaq olar? Bu sualları biz bir-birimizdən belədə xəbərsiz yazdığımıza görə Cəmal müəllimin də sualların arasında bu tipdə deməli suala rast gələ bilərsiniz. Və baxaq, indi burada gördüyümüz kimi deməli, kladoqramda ali bitkilər burada göstərmişdir. Ali bitkilərin bir şaxəsi olaraq mamırlar göstərmişdir. Burada ötürücü borular verildiyinə görə biz artıq sizinlə qıcı kimlərdən çıplaq toxumu və örtülü toxumlardan danışa bilirik. Və gördüyünüz kimi artıq deməli çılpaq toxumlar və qıcı kimlər örtülü toxumlar ayrılmışdır və deməli toxumun o deməli əmələ gəlməsi bu hər ikisi üçün ortaq xüsusiyyət olacaq. İndi gəlin baxaq görə buradakılardan hansı artıq deməli çılpaq toxumlarla örtülü toxumlar arasında, yəni məhz örtülü toxumlarda olan xüsusiyyətlərə aid olacaq. Baxaq deməli yumurtacıq, yumurtacıq əgər çılpaq toxumu deyilsə, toxum varsa deməli yumurtacıq artıq çılpaq toxumlarda əmələ gəlmişdir. Yəni toxum yumurtacıq artıq burada vardır. Deməli çiçəyə baxırıq. Çiçək isə bildiyimiz kimi yalnız örtülü toxumlara xas olan xüsusiyyətdir və ona görə biz sizinlə burada beyni seçə bilərik. Tozlanma olmayacaq, çünki çılpaq toxumlarda artıq biz sizinlə küləklə tozlamadan danışırıq. Qoza da bildiyimiz kimi artıq çılpaq toxumlarda əmələ gəlmişdir. Ona görə burada B variantını seçirik. Keçək deməli 4-cü sualı. Eyler Venn diaqramında hansı variant düzgün deməli yerində verilməmişdir? Yəni düzgün bölmədə qeyd olunmamışdır. Və baxırıq. Deməli gördüyünüz kimi göbələklərlə bakteriyalar burada müqayisə olunur və baxırıq saprofit qidanın nümayəndələri vardır. Saprofit qidanın həm göbələklərin, həm də deməli bakteriyaların nümayəndəsi olduğuna görə deməli bir burada səhv verilmişdir. Yəni bir harda olmalıdı, bir burada olmalıdır. Avtotrof nümayəndələr vardır. Avtotrof nümayəndələr yalnız deməli bildiyimiz kimi bakteriyalarda olur. Göbələklərin heç bir avtotrof nümayəndəsi yoxdur və ona görə iki burada doğru yerində verilmişdir. Şibyə tallomunu təşkil edən canlılardan biridir. Şibyə tallomunda hər ikisi vardır bildiyiniz kimi uşaqlar, həm göbələyə, həm də bakteriyaya rast gəlmək mümkündür. Siyanobakteriyalara daha doğrusu rast gəlmək mümkündür. Deməli, sonra 3 doğru olacaq burada. Çox hüceyrəli nümayəndələri vardır. Bu, yalnız göbələklərə xas olacaq. Çünki bildiyimiz kimi bakteriyaların hamısı bir hüceyrəlidirlər və hüceyrə divarına malikdir. Hər ikisinin hüceyrə divarı olduğuna görə hüceyrələrində 5 də hard olmalıdır, 5 burada olmalıdır. Deməli, 1 və 5-in yeri doğru verilməmişdir. Ekvatorda bitən bir ağac bitkisinin gövdəsinin en kəsiyində aşağıdakılardan hansını müşahidə etmək olmaz. Ekvatorda bildiyiniz kimi deməli ilin fəsilləri yəni olmur, yəni orada fəsil dəyişkənliyi müşahidə olunmur və biz də bildiyimiz kimi illik halqaların əmələ gəlməsi, yəni burada illik halqaların seçilməsi məhz fəsillə əlaqədar idi. Çünki deməli burada illik halqaların müşahidə etmək mümkün olmayacaq. Aşağıda bir bitkidə maddələrin daşınmasını əks etdirən sxem deməli əks olunmuşdur. Yəni verilmişdir də yaza bilərdim burada. Bu sxemə əsasən 1-ci, 2-ci, 3-cü və 4-cü ilə işarələnmiş hissələrin düzgün verildiyi variant hansı olacaq? Demək belə, əvvələn gəlmiş sizinə baxıq. Su gördüyümüz kimi bax bu burada görünmüş iki içərisi açıq olan borularla yuxarıya doğru hərəkət edir və buradan sonra deməli keçir. Deməli burada gördüyümüz kimi bunu ələyə bənzər kimi qəbul edəsək, bax bu ələyə bənzər dəlikləri kimi götürə bilərik biz bunu. Deməli, o zaman burada dördüncünü və üçüncünü biz sizinlə müəyyənləşdirə bilərik. Dördüncü nə olacaq? Dördüncüsü ksilema olacaq.
Xilema borlu olacaq. Üçüncü isə nə olacaq? Üçüncü isə Floema olacaqdır. Və indi gəlin baxaq. Hansındasa, bax, bunda gördüyünüz kimi şəkər nə eləyir? Birincidə şəkər əmələ gəlir və həmin demək, hüceyrədən xaric olur. Demək, ikinci isə gördüyünüz kimi şəkər daxil olur. Şəkər bildiyimiz kimi üzv maddədir. Üzv maddə deməli bu yarpaqlarda əmələ gəlir. Deməli birincisi yarpaq hüceyrəsi ola bilər. Deməli köklərdə isə nə edə bilər? Kök hüceyrələrində isə həmin şəkər deməli toplana və demək, ehtiyat alına, yəni nişasta çevrilə ehtiyat alına toplana bilər. Deməli burada birinci yarpaq hüceyrəsi olacaq. Deməli ikinci isə kök hüceyrəsi olacaq. O zaman hansı variantı seçə bilərik? Birincisi yarpaq hüceyrəsi, ikincisi kök hüceyrəsi, deməli üçüncü floema, dördüncü isə deməli xilema boruları olan variantı, yəni C variantını burada biz sizinlə seçirik. Və keçək deməli növbəti suallara. Deməli adi amöbün hüceyrəsinin xarici qılafı bitki və göbələklərdə kimi olsaydı, aşağıdakılardan hansı və ya hansılar baş verə bilməzdi? Birinci yalançı ayaqların əmələ gəlməsi, ikinci ifrazat vakuolunun yığılıb açılması, üçüncü bədənin çökməsi ilə qidanın qəbulu, dördüncü həzm vakuolunun əmələ gəlməsi. Deməli, bildiyimiz kimi yalançı ayaqların əmələ gəlməsinin gələ bilməsinin daha doğrusu nə səbəblərindən biri o idi ki, heyvanların hüceyrəsində hüceyrə divarı yoxdur və ona görə rahatlıqla deməli sitoplazma çıxıntı əmələ gətirib bir yerdən başqa yerə doğru hərəkət edə bilirdi, yəni axa bilirdi. Deməli burada deməli birinci baş verə bilməzdi. Birinci baş verə bilməzdi. Ona görə biz sizinə birinci olan variantlara baxırıq. Deməli birinci və A variantı, B variantı və D variantına baxacaq. İfrazat vakuolunun yığılıb açılması. İfrazat vakuolu bildiyimiz kimi, məsələn, xlamidomadada da vardır. Xlamidomada bildiyimiz kimi yosundur və deməli hüceyrə divarının olması ifrazat vakuolunun yığılıb açılmasında heç bir rol oynamır. Bu nə ilə əlaqədardır? Bu deməli belə deyək də ifrazat vakuolunun yığılıb açılması bu suyun tənzimlənməsi ilə, yəni osmos təzyiqi ilə əlaqədardır. Üçüncüyə baxırıq. Bədən çökməsi ilə qidanın qəbulu. Bədən çökməsi də burada mümkün olmayacaq. Çünki hüceyrə divarı buna imkan vermir. Yəni fagositoz yolu ilə bədən çökür və deməli daxilə qidanın qəbul olunması bu deməli baş verməyəcəkdir. Çünki biz bildiyimiz kimi ümumiyyətlə fagositoz yolu ancaq heyvanlar qidalana bilirlər. Çünki onlarda hüceyrə divarı yoxdur. Və deməli, həzm vakuolunun əmələ gəlməsi, həzm vakuolu hüceyrənin daxilində əmələ gəldiyinə görə, yəni qida maddələri, qida daxil olur deməli, hüceyrəyə və daxildə həzm vakuolu əmələ gəldiyinə görə, deməli, hüceyrənin xaricindəki hər hansı bir örtüyün bura daxili yoxdur. Məsələn, infuzo tərliyi burada nümunə kimi götürə bilərsiniz. İnfuzo tərliyi bilirsiniz ki, qida deməli, bədən səthi ilə yox, xüsusi hüceyrəvi ağız vasitəsilə daxil olur və ondan sonra deməli, burada daxildə bədən hüceyrənin daxilində həzm vakuolu əmələ gəldi. Deməli, həzm vakuolunun əmələ gəlməsində bədən örtüyünün əhəmiyyəti yoxdur və ona görə də biz sizinlə burada A variantını, yəni birinci və üçüncünü seçirik. Sonra 8-ci suala baxaq. Deyir ki, şəkildə çöl qatı quyruğunun inkişafının müxtəlif mərhələləri verilmişdir. Bu şəkildə əsasən hansı fikir doğru deyil? Əvvəlcə gəlin baxaq. Gördüyümüz kimi birinci şəkil bu, deməli, qonur yazıqlardır qatır quyruğunda, qonur yazıqı. Bu isə deməli yaşıl yay zoğlardır. Gördüyünüz kimi və indi bizdən soruşur ki, hansı fikir doğru deyil. Birinci zoğ heterotrof, ikinci zoğ avtotrof qidalanır. Biz də bildiyimiz kimi qonur deməli yaz zoğları elə adından da göründüyü kimi qonurdular və onlar hazır üzv maddələrdən kökümsə də toplanmış, bax bu isə də toplanmış hazır üzv maddələrdən istifadə edirlər. Deməli yaşıl yay zoğları isə yaşıl olduqlarına görə avtotrof yolla qidalana bilirlər. Deməli birinci burada doğru olacaq. B-yə baxırıq. Hər iki zoğ enerji əldə etmək üçün üzv maddələrdən istifadə edir. Ümumiyyətlə bildiyimiz kimi istər avtotrof canlılar olsun, istər heterotrof canlılar olsun, daxili yoxdur. Onlar enerjini məhz üzv maddələrdən əldə edirlər. Yəni avtotroflar özləri də əvvəlcə günəş enerjisini kimyəvi rabitələr enerjisinə çevirirlər. Yəni üzv maddəni əmələ gətirir. Sonra o üzv maddədə toplanmış enerjidən istifadə edirlər. Deməli B variantı da burada doğru olacaq. Baxaq deməli növbəti varianta. Deməli birinci zoğun inkişafı
inkişafı ikinci zoğun fəaliyyətindən asıldı. Bu da doğru olacaq. Nəyə görə? Çünki ikinci zoğun fəaliyyət göstərib, deməli, yayda payızın əvvəllərində fəaliyyət göstərib ehtiyat qida maddələri hazırlamalıdır ki, həmin maddələr üçün zoğda toplansın və gələn ilin yazında bu maddələrin hesabına qonur zoğlar inkişaf edə bilsin. Və D variantına baxırıq. Birinci zoğda mil, ikinci zoğda saçaqlı kök sistemi olur. Bunun səhv olduğunu biz sizinə bilir. Çünki bildiyimiz kimi qatır quyruğunda ümumiyyətlə gövdə kökümsöv gövdədir. Kökümsöv gövdədən isə deməli əlavə köklər çıxdığına görə hər iki zoğda nə olacaq? Hər iki zoğda deməli saçaqlı kök sisteminə biz rast gələcəyik. Ona görə D variantı burada doğru olmayacaq. 9-cu suala baxaq. Deyir ki, cədvəldə iki nəfər çiçəkli bitkilərdən bəzilərinin əlamətləri verilmişdir. Bu məlumatlar hansı bitkinin fəsiləsini müəyyənləşdirmək üçün kifayət deyildir. X bitkisinə baxırıq. Toxumca meyvə və səbət çiçək qrupu. Bu deməli, yəni çox asan bir sualdır uşaqlar. Bildiyimiz kimi toxumca meyvə və səbət çiçək qrupuna əsasən biz o dəqiqə bilirik ki, bu hansı fəsillərin nümayəndəsidir? Mürəkkəb çiçəklər fəsiləsinin nümayəndəsidir. Y-ə baxırıq. Buynuz meyvə, sadə salxım. Biz bununla da deməli xaç çiçəklər fəsiləsini müəyyənləşdirə bilirik. Bildiyimiz kimi, deməli kərəmdə, turpda və s. deməli bu çiçək qrupu və daha doğrusu buynuz meyvə vardır. K variantına baxaq. Gilə meyvə və sadə salxım. Deməli gilə meyvəyə biz deməli badımcan çiçəkləri rast gələ bilirdik. Eyni zamanda deməli zambaqlar fəsiləsinə rast gələ bilərik. Həmçində sadə salxım çiçək qrupuna, ümumiyyətlə bir sadə salxım çiçək qrupuna biz bir çox fəsillərdə rast gələ bilərik. Amma eyni zamanda gilə meyvə ilə sadə salxım çiçək qrupunun bir gəliyinə biz həm badımcan çiçəklərdə, məsələn, deməli quş üzümün bitkisinə rast gələ bilərik. Həm də eyni zamanda zambaqlar fəsiləsinə may inci çiçəyində rast gələ bilərik. Deməli K variantı burada deməli K bitkisini biz sizinlə tam dəqiq təyin edə bilmirik. Zətə baxırıq, dəm meyvə deyirsə, dəm meyvə taxıllar bitkisinə məxsus olan bir deməli xüsusiyyətdir və ona görə biz sizinlə burada C variantını seçirik. Yəni K bitkisini tam BD-də dəqiq müəyyənləşdirmək mümkün deyil. Bu sırf bu məlumatlarla. 10-cu suala gəlmək baxaq. Deyir ki, aşağıda canlılarla onların aid olduğu tipin nümayəndələrində ilk dəfə olaraq əmələ gəlmiş xüsusiyyətlər və ya orqanlar qeyd olunmuşdur. Hansı variantda uyğunluq pozulmuşdur? Baxırıq, soxulcanın ikinci bədən boşluğu. Biz də bildiyimiz kimi ikinci bədən boşluğu həlqəvi qutlar tipində əmələ gəlmişdir və demək həlqəvi qutlar tipinin bir nümayəndəsi də soxulcandır. İnsan asqaridi anal dəlik. Biz də sizinlə bilirik ki, İlk dəfə deməli anal dəlik və yaxud da anal dəlikdən və yaxud da ki qidanın bir istiqamətli hərəkətindən biz sizinlə sap qurdlarda danışmışıq. İnsan asqaridə sap qurdlar tipinin nümayəndəsidir. Deməli bu da doğru olacaq. Xərçəng qaraciyər, xərçəng bildiyimiz kimi buğma yaxlar tipinə aiddir. Qaraciyərdən isə biz sizinlə molisklarda artıq danışırıq. Deməli bu variant doğru olmayacaq. Soxulcan qəlsəmə, soxulcanın aid olduğu tip bu hərqəvi deməli qurdlar tipidir və biz də bildiyimiz kimi qəlsəmə ilk dəfə həmin tipin çox qıllı qurdlar sinifinə aid olan qum qurdunda əmələ gəlmişdir. Ona görə biz sizinə burada C variantını yanlış variant hesab edirik. Hörümçəyin xəlisəyinin hansı prosesdə əhəmiyyəti yoxdur? Şikərin tutulmasında əhəmiyyəti vardır. Çünki şikəri deməli xəlisəyilərə vasitəsilə zəhər deməli vəzisində olan zəhərli mayeni orada yedir və onu iflic edərək şikərin tutulmasında istifadə edir. Qidanın həzmində istifadə edəcək. Çünki xəlisəyilərə vasitəsilə yenə də deməli həmin qidanın belə deyək də qidaya xüsusi maddələr ifraz edir ki, bu deməli maddələrin də hesabına onu yenəcək belə deyək də bədəndən xaricdə bildiyimiz kimi ilkin həzm prosesi gedirdi. Torun qurulmasında deməli iştirak etməyəcək, çünki torun qurulması üçün artıq xəlisəyirlərin yox, burada artıq tor vəzləri və deməli arxa ayaqların əhəmiyyəti vardır. Müdafiədə də iştirak edəcək, çünki zəhər vasitəsilə nə edəcək? Zəhər vasitəsilə xəlisəyirlərlə yenidə belə deyək də şikarının bədəninə və ya da ki düşməninin bədəninə həmin zəhəri gedəcək və nəhayətdə deməli özünü müdafiə etmiş olacaq. 12-ci sualda deyilir ki, aşağıdakı şəkildə 3 müxtəlif canlıda ifrazat orqanları verilmişdir. Xərçəng və soxulcanda qıvrılmış boruların yerinə yetirdiyi funksiyanı cücülərdə bağırsaq yerinə yetirir. Bu hansı funksiya ola bilər? Baxaq, deməli, gördüyünüz kimi, bax, burada qıvrılmış borular bunlardır. Burada isə, deməli, qıvrılmış boruları siz, bax, bu hissədə görə bilirsiniz, bu hissədə. Yəni, bu hissə artıq gördüyünüz kimi dəliyə çıxan hissə bu qıvrılmış borular yox, bu düz borulardır.
Demə, indi gəlin baxaq. Deyir ki, zərərli maddələrin bədən boşluğundan toplanması. Biz isə sizinlər demək, bu şəkillərə baxanda görə bilək ki, zərərli maddələrin bədəndən toplanması, demək, yaşıl vəzlərdə bax bu hissə ilə yerinə getiriləcək. Deməli, burada isə bildiyimiz kimi, deməli, həmin o, bax, bu, burada gördüyünüz bu qıf vasitəsilə zəhərli maddələrin toplanması yerinə yetiləcək. Deməli, bu proses bağırsaqların deməli, yerinə getirdiyi bir proses olmayacaq. Çünki burada zəhərli maddələrin toplanması, bu artıq malifiki borularının özlərinin kör ucu qutarı bədən boşluğuna deməli, daxil olan həmin hissəsilə deməli, zəhərli maddələr toplanacaq. Deməli, bu funksiya ola bilməz. Suyun çox hissəsinin yenidən geriyə sorulması, bu variantı biz sizinlə ehtiyatda saxlayaq, sonra bura qaydar. Deməli, zəhərli maddələrin xaricə çıxarılması, gördüyümüz kimi deməli, yaşıl vəzlərdə zəhərli maddələr bu hissə ilə xaricə çıxarılacaq. Yəni, bax, burada gördüyünüz kimi bığcıqların dibindən bu hissə ilə xaricə çıxarılacaq. Burada da gördüyünüz kimi düz borcuqlarla gəlir və ən nəhayətdə deməli, ifrazat dəliyi vasitəsilə hər burunda xaricə çıxarılır. Deməli, bu belə deyək də, bağırsaq, yəni qıvrım borucuqların yerinə getirdiyi bir funksiya deyil. Bağırsaq bunu yerinə getirir, amma qıvrım borucuqlar bunu yerinə getirmirlər. Qida maddələrinin parçalanması və sorulması, bildiyimiz kimi qida maddələrinin parçalanması bağırsaqlara məxsus olan bir xüsusiyyətdir və onun sorulması bu məxsus olan xüsusiyyətdir. Bu isə ifrazat demək, orqanlarında baş vermir. Və B variantına gəlin baxaq. Suyun çox hissəsinin yenidən geriyə sorulması, bu deməli ortaq variant ola bilər. Çünki bildiyimiz kimi bağırsaqlarda da suyun çox hissəsi geriyə sorulur və həmçinin eyni zamanda deməli qıvrım borucuqlarda da yəni elə bu qıvrılmanın səbəbi də odur ki, deməli zəhərli maddələr, maye halda olan zəhərli maddələr su ilə birlikdə ifrazat orqanına daxil olduqda bu suyun bir hissəsi ən azından burada geriyə sorulsun ki, deməli artıq su ikisinin qarşısı alınsın və ona görə də deməli qıvrım borucuqlar burada deməli bağırsaqlarla eyni bax bu funksiyanı yerinə yetirəm. Bilərlə. Və 13-cü suala gəlin baxaq. Deyir ki, mollüskların hansı sinfinin nümayəndələrində fərdi inkişafın müəyyən mərhələsində faydalı zərərli qarşılıqlı münasibət formasına rast gəlmək olar. Deməli, biz sizinlə burada hansı məlumatdan istifadə edəcəyik? Bildiyiniz kimi qarnayaxıllarda ümumiyyətlə sürfə mərhələsi yox idi və onlar elə yumurtadan çıxdıqda yetkin fərdə oxşuyurdular. İki taylılarda və baş ayaqlarda hər ikisində bildiyimiz kimi sürfə mərhələsi vardır. Və deməli, iki taylıların sürfəsi haqqında biz nə bilirik? Bildiyimiz kimi onlar sürfə mərhələsində parazit olurlar və onlar deməli, balığın bədəninə yapışaraq buradan deməli, bu balıqdan istifadə edərək həm ondan qidalanırlar, həm də eyni zamanda uzaq məsafələrə yayıla bilirlər. Deməli, iki taylıları biz sizinə götürə bilərik. Baş ayaqlı mollüsklarda yetkin halda bildiyimiz kimi yırtıcı şikar münasibətləri var. Yəni, onlar yırtıcıdırlar. Lakin bu, onların fərdi inkişafının müəyyən bir mərhələsi yox. Ümumiyyətlə, onların həyat tərzidir və bu, onların qidalanma üsuludur. Qidalanma üsulu olduğuna görə biz sizinlə burada baş ayaqlıları götürməyəcəyik, sadəcə oxumasını götürürük, sadəcə olaraq iki taylı mollüskları burada doğru cavab olaraq götürürük. Yəni, faydalı həyatının müəyyən mərhələsində, yəni, özünün ümumiyyətlə yetkin mərhələdə yox, inkişafının müəyyən bir mərhələsində, kiçik bir mərhələsində faydalı zərərli qarşılıq münasibət formasına biz sizinlə məhz iki taylılarda rast gələ bilərik. Mollüsklarda isə, yəni baş ayaqlarda isə onlar artıq yetkin hala gəldikdə onlar artıq yırtıcı şikar münasibətlərində olurlar. Bu da demək onların qidalanmasına aiddir. Və beləliklə də bu 13 sualın izahını mən sizə verdim. Yerdə qalan 12 sualın izahını isə sizə Camal müəllim verəcəkdir və mən sizinlə burada sağollaşıram. Hər birinizə uğurlar arzulayıram. Salam aziz şagirdlər, mən də qalan sualları izah edeyim. 14-cü sual. Aşağıda adi və yarpağı örtülmüş iki bitkinin uzun müddətdə işıqlandırılmış şəraitdə saxlanmışdır. Bu təcrübə nəticəsində adi bitki çiçək açmadığı təqdirdə yarpağa bağlanmış bitki çiçək açmışdır. Çiçəklənməyə səbəb olan siqnallarla əlaqəli fikirlərdən hansı söylənə bilər, deyir. Baxırıq, deməli, əgər sınaq bitkisi çiçəkləyibsə, yarpaqlar tərəfindən alınmışdır. Bəli, çünki yarpağın üzəri örtüldüyünə görə siqnalı buradan alıb ki, çiçək açmağa səbəb olubdur. Ona görə birinci doğru cavabdır. Yarpaqda sintez olunduqdan sonra tumurcuğa daşınmışdır. Təbii ki,
Çünkü başka yerde sintez olmasaydı bu bitki de çiçek açmış olardı. Demek ki yarpakta sintez olmak tomurcuğa taşınıp o da tomurcuğa çiçeğin açmasına sebep olur. İkinci de doğru fikirdi. Köküler tarafından hazırlandıktan sonra bitkiye paylanmıştır. Eğer köküler tarafından hazırlandıktan sonra olsaydı o zaman fark gelemezdi. Bu bitkide de aynı şey baş vererdi. Demek ki burada köküler tarafından hazırlandıktan sonra bitkiye paylanmıştı. Fikri yanlış fikir vardı. Bize de hansı söylenebilir diyen de doğru cevap olur. C varyantı ve 1 ve 2 olacaktır. 15. sualımız. Çiçekli bitkinin yarpağının en kesiği verilmiştir. Çiçekli bitkinin yarpağının en kesiğinde fotosintez mahsullarının taşındığı hisse hansı rəqəmlərə verilmiştir? Fotosintez mahsulları floema borlarıyla taşınır. Burada floema borları iki rəqəmi ilə göstərilir. İki rəqəmi ilə göstərildiyi üçün buna görə doğru cavab deməli burada olacaqdır. B variantı olacaqdır deyəcək. 15-ci sualda. 16-cı sualımıza keçək. 16-cı sualda isə şəkildə bitkilərin nəsil ağacının sxemi verilmişdir. Sxemi əsasən verilən fikirdən hansı yanlışdır deyək. Görürsünüz, deməli, mamırlarla qıcılar arasında A əlavə kök ola bilər. Bəli, mamırlarda əlavə kök yoxdur. İlk dəfə qıcılarda əmələ gəldiyi üçün A ola bilər. Bu doğru fikirdir. C yumurtalıq ola bilər. Yumurtalıq çılpaq toxumlarda yox idi, amma ört toxumlarda meydana gəlir. Bu da doğrudur. Bu arada yerləşir. B yumurtacıq ola bilər. Bəli, qıcılarda yumurtacıq yoxdur, amma çılpaq toxumlara keçəndə artıq yumurtacıq əmələ gəlmiş olur toxumlu qıcılarda. Bu da doğru fikirdir. B dişiciyin əmələ gəlməsi ola bilər. Dişicik ilk dəfə çiçəkli bitkilərdə əmələ gəlir. Ona görə B yox, o C-də ola bilərdi. Yanlış olan cavab olur B variantı. Akif biyoloji dersinin nümayəndələrində bütün növ yarpaq damarlamasına rast gəlinən fəsillərdən danışdılar. Bu fəsillər hansıdır? Deyil. Deməli, baxırıq ki, Akif biyoloji dersinde danışdığı zaman həm bu fəsillər zambaqlar fəsillərinə aid olacaqdır. Səbəb nədir? Çünki məsələn, aloe orada paralel damarlanma, incisəyi qövsvari damarlanma və ondan sonra da qarğa gözü isə torvay damarlama. Hər üç damarlamaya da rast gəlinə. Ona görə doğru cavab C bəndi kimi götürəcəksiniz. 18-ci sual baxacaq. 18-ci sualda isə deməli verilən bitkinin torpaqdan aldığı maye halda olan suyun yarpaqlardakı ağızcıqlardan qaz halında xaric edilməsinə qədər keçən zaman üçün deyil. Osmotik təzyiq OT-dir. Deməli burada birinci osmotik təzyiq, torpaqdakı osmotik təzyiq, əmici tellərdəki osmotik təzyiqdən böyükdür. Fikri yanlışdır. Çünki böyük olsaydı əmici tellər torpaqdan su sora bilməzdi. Ona görə birinci fikri yanlış olaraq götürürük. Zaten bizden de doğru değil deyəndə birinci bizim doğru cevabımız olacaqdır. Gövdədəki kökdən yüksəkdir. Bəli, əlbəttə ki, gövdədəki kökdən yüksəkdir ki, su gövdədən yuxarıya qalxmağa başlayıb. Bu doğru fikirdir. Yarpaqdakı gövdə yüksəkdir dediyinə görə bu da doğru fikirdir. Çünki gövdən yarpağa doğru hərəkət etdiyinə görə bu da deməli yarpaqdakı yüksəkdir ki, gövdən suyu özünə çəkə bilir. Bu da doğru fikirdir. Bizdən yanlış soruşduğuna görə yanlış deməli burada olur. Yalnız bir yanlış olmuş olacaqdır. Ona görə 18-ci sualda doğru cavabımız olur. A bəndi. 19-cu sualımız. Çiçəyin belən hissələrindən hansı yarpaq mənşəlidir? Çiçəyin yarpaq, çiçək saplağı və çiçək yatağı gövdə mənşəli, yerdə qalanları isə yarpaq mənşəli olur. Burada da çiçək saplağı və çiçək yatağı heç bir rəqəmlə göstərilmədiyinə görə deməli verilənlərin hamısı deyir ki, yarpaq mənşəli olacaqdır. Üç fərqli bitkiyə aid yarpaqlardakı ağızlıqların vəziyyətinə aid sxem verilmişdir. Görürsünüz, birincidə ağızlıqlar üst tərəfdə, ona görə bu deməli hidrofit bitkilərdir. İkincidə alt tərəfdə kserofit bitkilərdir. Bu isə mezofit bitkilərə aid olacaqdır. Belə olduğu halda hidrofit bitkilər daha çox su olan ərazidə yaşadığına görə ən çox birincidir. Ondan sonra mezofit bitkilər olur üçüncüdür və ən son isə orada kserofit bitkilər bu da olacaqdır ikinci. Ona görə doğru cavab 1, 3 və 2 olduğuna görə doğru cavabımız olur B variantı. Deyəcək 20-ci sual B variantı. 21-ci suala baxırıq. Canlıların müəyyən zamandan sonra məhv olurlar. Aşağıda verilən hansı canlılar verilən müddət əlavə etsək canlıların ömrü uzanar. Təbii ki, burada göbələklər də, sıçan da, deməli qidalı maddədən istifadə edib, sudan istifadə edib, tənəffüs də edib ətraf mühitə karbon qazı xaric edirlər. Sonra oksigen çatışmamazlığından məhv olurlar. Burada oksigen balansını qorumaq üçün içəriyə fotosintez edici canlı əlavə etməliyik. Burada fotosintez edici canlılar erkək qıcı ola bilər və eyni zamanda yaşıl yosun ola bilər ki, burada fotosintez edə bilsinlər. Saprofit bakteriya fotosintez etməz, parazit bakteriya fotosintez etməz. Ona görə doğru cavab olacaqdır C bəndi. Yalnız 1,
3, 21. sualla. 22. sualımıza geçecek. 22. sualda bizden soruşur ki, Ulatıç yosunun gametlerini, bilirsin ki Ulatıç yosunun gametleri yetkin bitkin üzerinde emele gelir. Yetkin bitki özü en destine maliktir. Gameti de en destine malik olacaktır. Demek ki bu mitoz bölünmeden emele gelmiş olur. Gamsız sporlarının, gamsız spor zigottan emele gelir. Zigot 2 endir. Gamsız spor ise endir. Demek ki meyoz bölünme nəticəsində qamçı spor əmələ gələcəkdir. Zoosporlarda yetkin bitki də əmələ gələcəkdir. Yetkin bitkinin özü endir. Zoosporda endir. Demek ki bu da mitoz bölünmədən əmələ gəlir. Deməli mitoz, meyoz, mitoz olmaqla götürəcəyik biz. Orada da olacaqdır mitoz, meyoz və mitoz doğru cavab olur D variantı. 23-cü sualımız. Sxema əsasən X, Y, Z-in qiymətini tapın. Deməli kök hüceyrəsinin kromosom dəsti, yəni 2N-i bərabərdir 24-ə. Mərkəz hüceyrə də diploid dəstə malik olur. Bu da 2N bərabərdir 24 olacaqdır. X 24-dür. Endosperm hüceyrəsi 2N 24-sə endosperm 3N-dir. 3N-də bərabər olacaqdır 36 olmuş olacaqdır deyəcəksiniz. Ondan sonra spermi, spermi isə bundan 2 dəfə az olmuş olur. Deməli spermi N-də bərabər olacaqdır 12-yə. Bunları da toplayacağız tabii ki bir-birinə topladığımız anda deməli 24, 36 və 12 deyirik. Deməli doğru cavabımız olur burada. D bəndinə bərabər olur. 72-yə bərabər edir. 24-cü sualımız. Aşağıdakı qrafikdə baxaq. Deməli deməli 24-cü sualımızda aşağıdakı qrafikdə başaq ilə ilanın bədən temperaturunun ətraf mühit temperaturuna asılılığı qrafiki verilmişdir. Qrafikdə verilənlərdən istifadə edərək aşağıdakı fikirlərdən hansısı doğrudur deyir. Baxırıq, sabit bədən temperaturu olan heyvanlar əsasən hər mövsüm aktiv olan heyvanlardır. Görürsünüz, hər mövsüm başaq aktivdir. Ona görə birinci fikir doğrudur. Ətraf mühitin temperaturu mənfi olduqda ilan aktiv olmaz. Bəli, İlan aktiv olmaz təbii ki. Bu fikir də doğrudur. İlanın illik sərf etdiyi oksigenin miqdarı başaqın sərf etdiyi oksigenin miqdarına çox olur. Xeyr, ilan zaten maddələr mübadiləsi aşağı temperatur zəifliyir deyə o daha az oksigen istifadə edir. Ona görə 3 yanlışdır. Bizə doğru cavab soruşuna görə 24-cü sual doğru cavabımız olacaqdır D variantı. Nəhayət 25-ci suala gəlir. 25-ci sualda sxema əsasən verilən fikirdən hansı doğrudur? Psilofitlər X-dir və bunlardan əmələ gələcəkdir deməli qıcı kimilər əmələ gələcəkdir. Qıcı kimilərdən sonra əmələ gələcək çılpaq toxumlar əmələ gələcəkdir. Bu isə örtülü toxumlar olacaqdır. X-də ilk dəfə yarpaq əmələ gəlmişdir. Fikri yanlışdır. Çünki yarpaq ilk dəfə mamırlarda əmələ gəlir. Z bitkilərin ən yaşlı bitki qrupudur. Z bitkilərin ən yaşlı yox, ən cavan bitki qrupudur. Çünki örtülü toxumlulardır. Y qrupuna aid olan bitkilərdə cinsi nəsil üstünlük təşkil edir. Çılpaq toxumlarda və örtü toxumlarda cinsi nəsil yox, qeyri cinsi nəsil üstünlük təşkil edir deyəcəyik. Y bitkilərində tozcuq borusu olur. Bəli, deməli Y bitkisində tozcuq borusu olur. Çünki artıq bunlar deyəcəksiniz ki, ali toxumlu bitkilərdir və onlarda mayalanması suya ehtiyac yoxdur. Tozcuq borusu əmələ gəlmiş olur. Ona görə doğru cavabımız olur D variantı deyəcəksiniz. Diqqətli üçün təşəkkür edirəm. İnşallah növbəti sınaqların izahında görüşərik. Bütün getdiyiniz şagirdlərinə uğurlar arzu edirəm.